Cenevrədə Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Şurasının 55-ci sesiyası aparılan qlobal diskussiyalar bir neçə gün əvvəl bitsə də, Azərbaycan qeyri-hökumət təşkilatları üçün bu sesiyanı sözün həqiqi mənasında yeni başlanğıc saymaq olar. Məlumdur ki, bu sesiyada çıxış imkanı qazanmaq xeyli müşkül məsələdir. Bu dəfə Azərbaycan qeyri-hökumət təşkilatlarının sesiyadakı canlı çıxışlarının sayı ötən illə müqayisədə 3 dəfə çox olub. Bundan başqa Bakıdan qeyri-hökumət təşkilatları da sesiyaya video çıxışlar göndərib. Bütövlükdə Azərbaycanın təmsilçiliyi rekord göstəricilərlə yadda qalıb. Hüquqi Təhlil və Araşdırmalar İctimai Birliyinin sədri Ramil İskəndərli BMT-nin İnsan Hüquqları Şurasının Azərbaycanlıların Qərbi Azərbaycana qayıdış məsələsinə diqqət yetirməyə çağırıb. O, Ermənistan ərazisində Azərbaycan xalqına məxsus maddi-mədəni irsin dağıdıldığını, İrəvanın tarixən azərbaycanlılar yaşamış Təpəbaşı məhəlləsinin Ermənistan hökuməti tərəfindən sökülməsinə etiraz edib. Ramil İskəndərli Ermənistanın Azərbaycan ərazilərini işğal altında saxladığı 30 illik dövrdə analoji hərəkətlərin Qarabağ və Şərqi Zəngəzurda baş verdiyini, buna Ermənistanın cavabdeh olduğunu xatırladıb. 80-ci illərin sonu, 90-cı illərin əvvəllərində Ermənistandan qovularaq qaçqın düşmüş azərbaycanlıların Ermənistan hökuməti tərəfindən geri qaytarmaq və adekvat yaşayış hüququnun rədd edilməsi, ayrı seçkiliyə məruz qalmamaq hüququnun pozulmasıdır. 30 ildən artıqdır ki, onlar geri qayda bilmir. 100 minlərlə azərbaycanlı, o cümlədən mənim ailə üzvlərim də Ermənistandan qovulub. Bu, onların ayrı seçkiliyə məruz qalmamaq hüququnun pozulmasıdır. Biz beynəlxalq ictimaiyyəti azərbaycanlı qaçqınların öz tarixi vətənlərinə qayıtması üçün Ermənistanın lazımi şərait yaratmasına təsir etməyə çağırırıq. Silahlı münaqişələr zamanı Uşaq Hüquqları adlı plenar sesiyada vətəndaş cəmiyyəti fəalı Pərvanə Vəliyevə çıxış edərək Ermənistanın Azərbaycan torpaqlarını işğalı zamanı azərbaycanlı uşaqların hüquqlarının, o cümlədən dinc əhalinin yaşamaq hüququnun kobud şəkildə pozulmasından danışıb. Uşaqlar heç bir cinayətin və ya terrorun qurbanı olmamalıdırlar. BMT rəhbərliyini Ermənistana uşaqların hüquqlarının qorunması üzrə konvensiyanın tələblərini pozduğuna görə təzyiq göstərməyə və Azərbaycan uşaqlarına qarşı törədilmiş 30 illik cinayətə görə təzminat ödətdirməyə çağırırıq. Vətəndaşların əmək hüquqlarını müdafiə liqasının sədri Sahib Məmmədov uşaq alveri və məcburi əmək üçün uşaqların istismarına həsr edilən iclasda 1-ci Qarabağ müharibəsi zamanı Ermənistan tərəfindən girov götürülən mülki əhalinin xeyli hissəsinin az yaşlılardan ibarət olmasına diqqət çəkib. 1-ci Qarabağ müharibəsi zamanı girov götürülmüş mülki əhali arasında xeyli sayda uşaqlar da olub. Həmin vaxtdan 30 ildən çox vaxt keçməsinə baxmayaraq, Ermənistanın rəsmi orqanları bu uşaqlarla bağlı heç bir məlumat verməyib. 1-ci Qarabağ müharibəsində girov götürülən, itkin düşən 71 azərbaycanlı uşağın sonrakı taliyələri barədə hər hansı məlumat yoxdur. Bu uşaqların insan alveri qurbanı olmaları barədə yazılanlar təqzib olunmuyor və bu məsələ araşdırılmalıdır. Bakı Təşəbbüs Qrupunun icraçı direktoru Abbas Abbasov sesiyanın uşaqların müdafiəsinə dair müzakirəsində çıxış edərək, Ermənistanın törətdiyi hərbi cinayətdə nəticəsində uşaqların qurban getməsini faktlarla diqqətə çatdırıb. 2020-ci ildə 44 günlük müharibə zamanı Ermənistanın mülki obyektlərə hücumlarının əsas hədəflərinin biri də uşaqlar olub. Həmin dövrdə Ermənistan silahlı qüvvələrinin ağır artilleriya və uzaq mənzilli raketlərlə Azərbaycan ərazisində mülki obyektlərə hücumları nəticəsində 12 uşaq həlak olub, 67-si yaralanıb. Bir çox evlərin, təhsil və səhiyyə müəssisələrinin dağılması uşaqların təhsil, sağlamlıq və digər hüquqlarının pozulmasına, eyni zamanda dərin psixoloji sarsıntılara səbəb olur. Azərbaycan qeyri-hökumət təşkilatları sesiya çərçivəsində Azərbaycanda dini tolerantlığı dünya üçün nümunə kimi göstəriblər və qlobal təşəbbüslərin artmasına diqqət çəkiblər. Buna misal kimi Azərbaycanın bu ilin noyabrında BMT-nin İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sesiyasına ev sahibliyi etməsi önə sürülüb. Qeyd edilib ki, Azərbaycanda 2024-cü il Yaşıl Dünya üçün Həmrəyli ili elan edilib. Təmiz ətraf mühit və yaşıl inkişaf Azərbaycan 2030-cu il üçün milli prioritetlərinin əsasını təşkil edir. COP29 Təşkilat Komitəsində qadınların 43%-nin təmsil olunması Azərbaycanın iqlim dəyişmələrində qadınların rolu və töhfəsinə verdiyi önəmdən irəli gəlir.